resmin orada görülür. Ben dünyanı sana göre sevirim. Gözlerinde, gözlerinin eksi var. Yüreğimde senin ayrı yerin var. Para baksan resmin orada görülür. Ben dünyanı sana göre sevirim. Sevmeseydim sana boyun eğmezdim. Her gün gelip kafanızı değmezdim. Sana ilk iyi gözüm demezdim. Ben dünyayı sana göre sevirim. Sevmeseydim sana boyun resmin orada görülür. Ben dünyanı sana göre sevirim. Gözlerinde, gözlerinin eksi var. Yüreğimde senin ayrı yerin var. Para baksan resmin orada görülür. Ben dünyanı sana göre sevirim. Ben dünyanı sana göre sevirim. Sevmeseydim sana boyun eğmezdim. Her gün gelip kafanızı değmezdim. Sana ilk iyi gözüm demezdim. Ben dünyayı sana göre sevirim. Sevmeseydim sana boyun eğmezdim. Her gün gelip kafanızı değmezdim. Sana ilk iyi gözüm mene sensizim yok, deliler tek sevirim suyu. Mene seninim yok, mene sensizim yok, deliler tek sevirim suyu. Bir akşamınız xeyir olsun. Bizim əziz, dəyərli tamaşaçılar, xoş gördük hər birinizi. Yenə də sizinlə. Bu gözəl Xəzərimizin Xəzər axşamındayıq. Necəsiniz? Mən bilirəm, əminəm ki, yaxşısınız. Və belə deyim də, biraz da yaxın ayləşin bu gözəl ekranımıza və bizim gözəl Xəzər axşamını izləyin. Çünki bugün də... Belə deyim, fərqli bir verilişimiz olacaq. Hətta gördüyünüz kimi gözəl fərqli musiqiçilərimiz, musiqi heyəti gəlib. Hər birisi ayrı-ayrılıqda deyərdim ki, gözəl sənətkarlarımızdır. Orxan bəy, Vüsal bəy, bağışlayın, yəni hamınızı yaxından tanımasam da, amma əminəm ki, çox istedadlı və peşəkar musiqiçilərsiniz, hər biriniz var olun. Xoş gəlmişsiniz siz də bir daha. Necəsiniz? Baxıram, maşallah olsun, əhvalınız da yaxşıdır. Az sonra gözəl bizim istedadlı qonağımız da gələcək və həqiqətən də bugünkü verilişimiz də başqa verilişlərimizdən fərqlənəcək. Ən əsası gözəl musiqilərimiz, gözəl və peşəkar müşahidə olacaq, peşəkar ifalar olacaq.
Belə vaxt itirmədən deyirəm, dəyərli bizə əziz doğma olan qonağımızı dəvət edək. Çox istedadlıdır, həqiqətən çox istedadlıdır. Qısa bir zamanda gənclərin zövqünü oxşaya bilibsə, öz doğrudan peşəkar ifası ilə, öz halal zəhməti ilə bu sevgini qazana bilibsə, demək ki, hər şey yüksək səviyyədədir. Alqışlarınızla bizim istedadlımız Nuray Məhərov gəlir. Giden o giden gidir, o adam, o adam. Sana hiç olan gidir, o adam. Boş ver deyip geçer sanma, en acı yarandı, yarandı. Görsen içimi değersen sana, yaşama haramdı. Tohumma, sağalmaz yarandı. Bitti bak susamış mal derinden. Ve düşün ver derinden nefes. Ve darıkmağa sebep koymadın. Ne koymadın evs. Bitti bak susamış mal derinden. Ve düşün ver derinden nefes. Ne darıkmağa sebep koymadın. Ne koymadın evs. Çox sağ ol, eşq olsun. Çox sağ ol, Nuray. Xoş gördük sizlərə. Gözəl bir, bəli, xoş gördük. Həqiqətən mən sevə-sevə dəvət eləmişəm səni. Çünki bizə çox əzizsən, çox doğmasan və neçə vaxtı elə biz də həqiqətən gözləyirdik yolunu ki, səni bax belə peşəkar musiqiçi heyəti ilə ki, bu verilişimizdə gözəl bir musiqilər ifalarını eşidək. Xoş oldum, mən də salam deyirəm hər kəsi ekran qarşısında olan bütün tamaşıçıları, sizləri salam deyirəm. Təbii ki, biz də uzun sürədir musiqisi dostlarımla hazırlaşırıq. Sizin verilişinizə gələcəyik deyə Könül xanım bizi çağırıb o verilişdə
daha güzel performans sergileyeceğiz. İnşallah. Mən bugün ve çalışacağız bize bakan aziz izleyicilerimiz. Mütləq ki, buna çalışacağız ki, gözəl ifalarımız, gözəl musiqilərimiz səslənsin, odur ki, bizə yaxın əyləşin. Və yeri gəlmişkən deyim, ilk mahnının musiqisi... Sözləri Rafael aiddir. Bəli, sözləri Rafael aiddir. Bacım oğlunun sözləridir. Bəli, bəli. Biraz xoşlanım. Gözəl istedadlı dostumuz, onu da salamlayıram buradan. Rafael gözəl yazardı, çox gözəl əsərləri var. Biraz müasir təzdə yazır, amma çox gözəl, mən bəyənirəm. İnşallah uğurları bol olsun. İnşallah. Gəl, buyur, əyləş. Belə ürəyin istədiyi yerdən genişdir maşallah yerimiz. Yenə də xoş gəlmisən. Xoş gəlmisən. Mən ilk dəfə mən səninlə bir məkanda qarşılaşmışdım yadındadırsa. Belə deyim də maşallah olsun elə bir yüksək səs tembiri ilə oxuyurdun ki, deyirdim ki, görəsən bu səs hansı tərəfin səsidir, hansı şəlalənin səsidir, belə dağlardan gələn bir səsdir. Maşallah olsun. Yəni, ilk tanıdığımız gündən bu istedadınla hər kəsin o diqqətini çəkmirsən. Çünki belə görünür ki, sən yəni, əvvəldən kökdən gələn bir şeydir də. Yəni, o təsadüfi sənətə gələnlərdən deyilsən, belə deyim. Və səhv etmirəmsə, sən bizim... Gözəl Şəmkirimizdənsin. Ay, maşallah, maşallah. Bir alqışlar səslənsin. Şəmkir bölgəmizə, bəli. Hə, gözəl Şəmkirimizi buradan, Şəmkirləri salamlayıram. Salam olsun, burada dostlarımız, qohumlarımız, hər kəs salamlayıram. Bütün Şəmkirləri salamlayıram. Sən belə uşaq yaşların orada keçib, yoxsa? Uşaq yaşlarım orada keçib. Məktəbi orada oxumuşam, ilk musiqi məktəbini təhsili orada almışam. Sonra universitetə qəbul olduqdan sonra artıq Bakıya gəlmişəm. Bakıya gəldikdən sonra artıq fəaliyyətə başlamışam. İncəsənət Universitetin, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetin vokal fakültəsini bitirmişəm. Allah rəhmət eləsin, Yalçınız Azadə, onun tələbəsi olmuşam. Güzəl sənət gəlmiş, bəli, Allah rəhmət eləsin. Orada oxuyurdun, ümumiyyətlə, orada ola-ola? Orada, belə deyim də, Kün xanım, mən musiqi məktəbini Şəmkirdə başlamışam. Amma sonra artıq biraz yaşa dolduqdan sonra, biraz rayon yerində o qədər insan istədiyini əldə edə bilmir deyə, biraz Gəncə bizə yaxın olduğuna görə, Gəncədə bir kiçik konsertlər verirdi, dəvlət konsertləri olurdu, açıq hava konsertləri olurdu, kukla teatrında, filarmoniyada, açıq havada konsertlər verirdi. Orada da musiqisi dostlarımız vardı, onları da salamlayıram buradan mən. Sonra artıq mənim bir dostum var, Tural, onu da salamlayayım buradan hamısa. Bir gün hamıya salam göndərəcəm. Mənə dedi ki, qardaş, bəs belə-belə də, yəni, Gəncədə sən özümü ən yüksək harda görə bilərsən? Dedim, elə bu səhnələrdə bundan o tərəfi varmı? Dedi ki, məncə sən hazırlaş universitetə. Universitetdə hazırlaş, yəni mənim ilk fikri, yəni o mənə sağ olsun yönləndirib və sonra hazırlaşmışam bir kəlmə sözlüyünə görsən hər şey dəyişə bilir. İmtihanlara və Bakıya tərəf istiqamətə çalışmışıq və gəldik, qismət gəlib bura qədər çıxmışıq. Allah ondan razı olsun, adı nə oldu? Tural. Tural, Tural, səndən Allah razı olsun ki, doğrudan o belə savab iş görmüşsən ki, o bir kəlmə ilə insanın həqiqətən dəyişir, bəli. Siz yönətmək başqa bir şeydir. Doğrudan da yaxşı dostlar yaxşı bir şeydir. O yaxşı, düzgün istiqamət verən dostlar nə qədər ki, insanın ətrafında olur. İnsan həqiqətən də elə hər şey də yaxşıya doğru gedir. Vay gündən ki, o necə deyim, o səhv yanlış dostlarla üzləşəsən. İnşallah üzləşəsən. Belə, deyirəm elə, hər kimizə əziz olan, doğma olan qonağımızı dəvət eləyək, xanım qonağımızı, gözəl qızımızı. Maşallah olsun, bu qızımız da belə deyim də, çox həməşə, nə vaxt görmüşəmsə, elə gözəl belə əhval ruhiyyədə olub, elə belə də qalmağını elə arzu. Həməşə şarımlıdır da, gözəl. Hə, həməşə belə şən, əhval ruhiyyədə, bizim kimi deyil də, hərdən gedirik özümüzə ki, ay Allah, dünyanın axırıdır, necə olacaq, yenə necə. Nəysə, qəşəng bizim gözəlimiz, gözəl musiqləri ilə elə özünə məxsus ifası və mahnıları ilə alqışlarınızla gəlir bizim Aysəlimiz. Gəl, Aysəl, gəl. Can, can. Ay, nə gözəlsən. Döşəyəsən, çox sağ olun, xoş gəlmişsən. Bax, dostun da gəlir. Xoş gəlmişsən. Xoş gününüz olsun, çox sağ olun. Təklifiniz üçün, dəvət etdiyiniz üçün sevə-sevə, nə demək, sevə-sevə. Var olası, sizin verişinizdə olmaq mənim üçün ayrıca xoşdur, ayrıca fəxirdir. Canımsa, bizə də xoşdur, xoş gəlmişsən. Təşəkkür edirəm, çox sağ olun. Bilirsən ki, xətirin əzizdir, səni çox istəyirəm. Qarşılıqlıdır, çox sağ olun. Yəni, o, necə deyim, o sevgini də özün qazanmışsan. Buradan mamaya da qəşən salamlar söyləyək, Səmaya xanıma. Var olsun, bəli. Həmən səndən bir gözəl nəğmə gəlsin, ifa alaq, sonra qəşən-qəşən söhbətlərimiz olacaq. Gəlsin, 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 g
sen bir bakırsan, yandırırsan, yakırsan, dinmirsen, danışmırsan, oduma alışmırsan. Olsun, bravo. Teşekkürler. Bravo. Ayşel, necəsən? Çok sağ olun, siz necəsiniz? Mən görürəm, yaxşısan. Çox maşallah olsun, əhvalın da yerindədir. Nə var, nə yox. Buralarda, buralardasan da. Maşallah burada olsun, nə vaxt Ayşel axtarırsan, yoxdur. Görün Bakıdadır. Yox, tapa bilmirik. Nə bilim, o tərəflərdə. Yığırıq, zəng çatmır. Yazırıq, üç gün sonra cavab verir. Yəni, belə, Ayşelin belə bir xasiyyəti var. Nuray, sən işlərin necə gedir? Yəni, bu yaradıcı işləri. Mən niyə? Məhz yaradıcı işlərdən ancaq mən sual verəcəm. Təbii ki, çünki bilirəm, o qədər həvəslən o işini, peşəni sevənsən. Mənə bu çox xoş təsir eləyir. Çünki indi bəzi görsən, bu işə, sənətə gələnlər, bilmirəm, təsadüfi gələnlərdir mi, ya necəsə, o qədər elə bil ki, sanki nəyinsə xatirinə gəliblər, nəyinsə o plan üzrə hərəkət eləyirlər. Amma yəni bu peşəyə, bu sənətə gəlmişsizsə, gərək içdən çox, yəni sevmək onu sevmək lazımdır. Lazım yəni bu sevgisiz bu sənət düz gəlməyəcək. Biraz sənət arxasınıza qaçarsan, belə bir misal var, yəni, musiqiçilər və müğənnilər, sənətçilər hamı birisi bilir, yəni təkrar kimi çıxmasın. Yəni maddiyyat arxasınıza qaçanda həmişə sənət biraz kənarda qalır. Sırf çox sənin düz görən gözün ancaq maddi olur. Yəni sənə maddiyyat olsun, hal olun olsun ama gedir. Yəni, biraz sənət arxasınıza getdiyimiz zaman istər-istəməz o maddiyyat da olur, sənət də olur. Təbii ki, mən bildirəm ki, hər kəsin maddi sıxıntıları olur. Bugün musiqiçilərin, müğənnilərin heç biri yəni milyoner deyil. Yəni orta dərəcədə dolanan, yəni deyim, gəliri olan müğənnilər var. Düşük gəlir olan müğənnilər var. Yəni milyoner müğənni yoxdur. Var mı Asil milyoner müğənni tanıyırsam mən? Valla varsa yox da. Yəni yaxşı imkanı ola bilər, amma milyoner deyil də. Yəni, hə, yəni varsa da illərin böyük bir zəhməti var təbii ki. Yəni biz bunu bilirik, ən azından illərdir səhnədə sözünü demiş insanlar var ki, yəni onlar həqiqətən də bəzən baxıb kənardan deyirlər ki, a, bəxtəvərçilik filan da oxuyurlar, amma o var dərinliyi var. Nurayın sözünə qüvvət, var olanlarda demək ki, tam sənət arxası ilə geçməyiblər də, biraz da bu tərəfə, biznes tərəfə də yönəliblər. Bəli. Nə bilim, hansı sahədə olursan ol, sənətini sevməlisən. Ki o istədiyin o uğuru əldə eləyə biləsən, nəticəni qazana biləsən. Mən bugün çalışacağam, Nuray Asil, yəni ifalara çox yer ayıraq və bir söz də deyim, mən dəvət eləyəndə diqqətimdən qaçmadı Nuray, mən ona görə bu sualı sənə verdim. Mənə çox xoş təsir bağışladı. Ümumiyyətlə, belə gənclərə mən həqiqətən belə gəncləri sizin kimi alqışlayıram. Həmən dəvət edən elə vaxt dedin ki, mən çox rica edirəm, olarmı öz musiqi heyətimlə gəlim, gözəl repertuarla, fərqli repertuarla, ifalarla və mən həmən başa düşdüm ki, Nuray o qədər sənətini sevir, bu mənə xoş gəlir. Yəni, var da, məsələn, bugün baxırsan ki, istedatdır, maşallah. Amma elə bil ki, necə? Təmbəldir. Təmbəl, hə, elə, hə, harada, saat, hə, gəlirəm, hə, yaxşı, qasa-qasa gəldim bura, getdim, belə, belə olmur, mən, çox qəribə bir şeylər var, həqiqətən, necə belə, elə, bir telefon zənginin, hə, başlıqda, hara gəlmək lazımdır, elə bil ki, elə, çay içməyə çağırıram, ya, bir qonaqlığa çağırıram, ay başlıqda dönüm, biraz belə, bu işlər həqiqətən biraz fərqlidir. Mən özüm də məsələn dəvət alanda düşünmədən mən həmən hə deyə bilmirəm. Ki, görün mənim zamanım var, amma mən nə hazırlayacağım, nə, hansı musiqilərlə, hansı yeniliklə gedəcəm. Elə belə getmək biraz xoş gəlməyən bir şeylərdir. O cümlədən mən səni təkrar alqışlayıram. Elə Ayşelimiz də necə vaxtı, bax, yolunuzu gözləyirik. İstərdim elə vaxt itirmədən gözəl, yenə də ifalarla nəsə gözəl bir ifa səsləsin.
yaptıklarıma bakman olursa, benim aklım başımda değil. Sana söylediklerimi kafana takman olursa, onlar ipe safa gelir şeylerdir. Zamanlar yaptıklarıma bakman olursun, benim aklım başımda değil. Sana söylediklerim kafana takman olursun, onlar ipe sapa gelir şeyler değil. Seni sevmiyorum dedim, yalandı. İstemiyorum artık palavra. Ellerimde çiçekler kapıda. Sırılsıklam görürsen bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Ellerimde çiçekler kapımda. Sırılsıklam görürsen bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Son zamanlar yaptıklarıma bakman olmaz, benim aklım başımda değil. Sana söylediklerimi kafana takman olursa, onlar ipe safa gelir şeyler değil. Son zamanlar yaptıklarıma bakman olursun, benim aklım başımda değil. Sana söylediklerimi kafana takman olursun, onlar ipe safa gelir şeyler değil. Seni sevmiyorum dedim, yalandı. İstemiyorum artık palavra. Ellerimde çiçekler kapımda. Sırılsıklam görürsen bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Ellerimde çiçekler kapımda. Sırılsıklam görürsen bir gün şaşırma. Ellerimde çiçekler kapında. Sırılsıkla görürsen bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Gerçekten süper, süpersiniz uşaqlar. Teşekkürler. Teşekkür ederim bu güzel bak belə müşahidə görə həqiqətən. Çok güzel müşahidə. Doğrudan da her şey yüksek səviyyədə, bəli. Bak belə peşəkarlıq buna deyərəm. Çok sağ ol. Hələ bugün nə qədər neçə oxunmayan nəğmələrimiz, neçə gör nəğmənin bəstəsi qalıb hələ. Bugün ifa olunacaq. Belə Aysel, sən de görüm. Sən o bir dənə qəşəng mahnın vardı, belə cicili mahnın idi, belə maraqlı belə. Qəşəng, qəşəng. Buyurun, olacaq o mahnın. Olacaq mütləq. Yəni, o, belə deyim də, bəzən indi iki gənclər bir dəfə, iki dəfə mahnını 2-3 dəfə oxuyurlar. Sənə aid deyirlər, sən maşallah belə. Və deyirsən ki, o mahnını niyə ifa eləmirsən? Deyir ki, çox oxumuşam ya artıq o mahnını. Bu şey, bu düzgün, yəni... Olur, məndə də olur, inansız. Qətiyyən. Yəni, bilmirəm, indi bəlkə də özümə elə gəl. Düşünürəm ki, artıq çox oxumuşam o mahnını. Bezdirilmiş sanki. Yox, yox. İnanın ki, o tamaşaçı nəyi ki, o eşidib, yəni sevib. Mütləq, inanın, nə qədər təzə mahnı oxusan da, nə yenilik eləsən də, onun fikri oradadır ki, onu yəqin oxuyacaq, onu gözləyir. İnanın səmiyyətimə. Mən ilk dəfə
Respublika Sarayında mən konsert, o vaxt konsert proqramı ilə çıxış eləyəndə mən düşünürdüm bir neçə təzə mahnıları. Fikirləşirdim ki, mütləq təzə mahnı ilə çıxmalıyam. Tamaşaçı məndən təzə mahnı gözləyəcək. İnanırsınız ki, mən ilk dəfə onu orada müşahidə elədim də, müşahidəmdən keçirtdim. Və mən ifa elədikcə mahnını gördüm, hamı belə sakitcə baxıb üzümə. Mahnı axı, yadda axı. Orada mən düşündüm ki, yəni bu düzgün deyil. Təzə mahnını əvvəlcədən, öncədən onu o tamaşaçı ilə tanış eləməlisən. O tamaşaçının anlayışı eşitməlidir o mahnını. Sonra açıq-aşkar üzbəz, yəni onu təkrar onlar üçün onda xoş olur onda. Yəni ilk dəfə axı eşitməyiblər, belə qulaq asırlar ki, hələ görək bu mahnını axıra qədər ifa eləsin, nə görək olacaq? Nə olacaq, nə cür olacaq. Yəni, ilk təəssürat biraz fərqli olur. Bəli, ilk təəssürat fərqli olur və mən həmişə baxıram bu belə də bizdən kənarda istər qardaş Türkiyəmizdə, yəni müəyyən konsert verən ünlü belə deyim sənətçilərimizin konsertlərinə baxırsınız ki, 20 mahnı varsa orada, yəni bir 2 saatlik mütləq ki, o nostalji mahnılarını mütləq ifa edirlər. Köhnə musiqilər insanla biraz daha nə bilim, cana yaxındır. Mən elə istəyirəm. Çünki bilirsiniz, ona görə təzə çıxan bir çox mahnılar, bəstələr olsun, hamısı bənzər. Hamısı bənzər. Yəni, mən düşünürəm ki, musiqidən başı çıxan, musiqidən anlayışı olan bir tamaşaçı, izləyici ayırt edə bilir yaxşını da, pisi də. Və ona görə sırf onların da istəyini, biz deməyək ki, hər zaman, bax, bunu bizdə gəlib konsert verən, digər ölkədən olan bütün müğənnilər, ifaçılar hər zaman bu fikri deyirlər ki, Azərbaycanlıların, yəni bizim millətin ümumiyyətcə eşitmə qabiliyyəti, yəni çox güclüdür. Musiqiyə çünki bizim çox hər birimizin sevgimiz çox yüksəkdir. O baxımdan bizdə tələbat daha çox indi hal-hazırda gözəl musiqilərdir. Bu bizim keçmiş mahnılarımızdır, xalq mahnılarımızdır. Baxırsan ki, tamaşaçılar daha çox artıq onu istəyirlər. Artıq beziblər haradasa bu eyni eyni ritmin üstündə, bəli, eyni aranjmanda, eyni ona görə də mütləq ki, o onlara xoş olan o musiqini bir diqqət yetirsəniz mənlə razılaşacaqsınız. Hansı müğənni ki, o keçmişdə ifa etdiklərini, o belə deyim də, o unudur da, özün unudursansa, bax, tamaşası səni necə unutmaya bilər bəs? Və sən özün-özünü unudursan, o ilk sənətə gələn günlər, məsələn, mənim elə özümü misal gətirəcəm ki, mən elə bir məclis, elə bir yer tədbir olmur ki, məndən o bir aləmi gözləməsinlər. Hə, bir aləmi. Yar başdan bölüm gözləməsinlər. Mən özümdə təsəvvür yaratmıram. Məsələn, olub ki, məclisdə oxumuşam, nəsə istəyirəm ki, nəsə çatmır. Görüm, tamaşası da belə baxmaqdan, gözləyir, inanın ki, gözləyir. Ona görə olmaz, sanki bir günah eləmiş kimi oluruq. Mən ona görə elə belə demədim o mahnı. Yəni, bizim içimizdə də var belə bir ifaçılar ki, nə qədər eləyirəm ki, başa salıram və deyirəm, inan ki, sən sanki unudulursan, öz nəğmələri sən unudursansa, o da tamaşaçında niyə küsürsən ki, sən belə-belə bir də baxacaqsınız ki, yox imişsiniz, sanki yox kimi. Düzdürsünüz. Onu siz özünüzü unutmamalısınız. Ona görə inşallah ki, nə oxsanız mənim fikrimcə, yəni o keçmiş... Məsələn, Könül xan, biraz öncə ifa etdiyim mahnı bizim çox sevdiyimiz xalq artistimiz Aygün xanım Kəzimovanın mahnısından idi. Mən onu yenidən aranjman etdim və oduma alışmırsam. Və tamaşaçılar tərəfindən də çox gözəl qarşılandı. Bəzən olur ki, iradlar bildirirlər ki, təzə mahnı deyəsən, ala bilmirsən filan. Amma yəni bu təzə, hətta bu mahnıya can vermək, yenidən aranjman etmək də bir özü. Sənin dillərə düşən mahnın yandırdın qəlbimi, amma gör neçə ilin mahnısıdır. Yaxşı bilinmir, amma görün nə qədər yenidən sevildi. Sözləri bu Azərbaycanda deyil, qonşu dövlət Türkiyədə də aşırı dərəcədə çox sevildi. Və çox sevindirici aldı. Yəni, artıq dördüncü ilə səhv salmıramsa girir. Amma yenə də bütün hər yerdən... Sən o deyənlər var, mən də o fikirlə razı deyiləm. Deyənlər var, niyə təzə mahnı? Deyilə, sən öz fikrində qal, mən də öz fikrimdə qalım. Görün, olacaq. Təzə mahnı lazımdır. Yenilik lazımdır. Amma yəni
ötüb keçməyəsən könlüm Allahın üzərindən. Gözəl bəstə tapmaq çox çətindir. Çox çətindir. Məsələn, mən Cabbar Musayevə bilirsiniz ki, birlikdə çalışırıq da uzun illərdir. Mən hərdən deyirəm ki, yox, xahiş edirəm təzə mahnı yazma. O keçmiş retro mahnılarından mən götürüb ifa eləyəndə, yəni indiki nəsil deyir ki, nə gözəl mahnıdır, nə qəşəng mahnıdır. Deyirəm ki, təzə deyil, necə. Amma qınamıram ola, çünki eşitmirlər axı. Yəni, maşallah olsun da ki, müğənnilərimizin də əksəriyyəti deyir, nə qədər mən varam, mənim oxuduğum mahnıları kimsə oxumasın. Bu, o qədər yanlış fikirdir ki, o qədər, yəni özünüz, yenə deyirəm, özünüzü unutdurmağa çalışırsınız. Mənim xoşuma gəlir şəxsən. Mənim mahnılarımı, mənim həmkarlarım, istər təzə, yəni səhnəyə gələn müğənnilər, gənclər, istər dünən ifaçılar, dünənki ifaçılar, oxuyanda mənim xoşuma gəlir Nuray. Mən həqiqətən mən zövq alıram. Siz paylaşmağı sevirsiniz. Hə, mən insanlarla paylaşmağı sevirsiniz. Siz gənclərə hər zaman dəstək olursunuz. Tək elə, bu gündən, sabah da hamı mənim mahnılarımı ifa eləsin. Bunun nəyi pisdir? Mənə, həqiqətən, mən belə qəbul eləmişəm də, mən bilmirəm. Və təki, biz dünyadan köçəndən sonra da bizim mahnılar, bax, belə oxunsun, yaddan çıxmasın, unudulmasın. Mən belə qəbul eləmişəm. Bir dənə deyim bir şeyi ki, sadəcə bir balaca diqqət. Məsələn, görmüşəm ki, yenə deyirəm, bu yaxında gördüm ki, bir gənc ifaçıdır, mənim mahnılarımı oxuyur. Təsəvvür edin ki, mənim mahnılarımı silsilə düzəldim Instagram səhifəsində, sosial şəbəkədə. İndi kino var, deyir, indi mənə göstərəcəklər. Baxıram ki, niyə yəqin orada bir təşəkkür var orada. Yoxdur, heç nə. Elə bil ki, axırı zəng vurdum, deyirəm ki, ay, gözəl xanım, sən bu mahnını hardan eşitmisən? Deyir ki, Könül xanım, siz Könül xanım, sizdən eşitmişəm. Deyirəm, ay bacı, orada bir yazmazlar ki, çox sağ olun. Nə yaxşı oxumusunuz, biz də eşitdik, xoşumuza gəldi. Biz də bəhrələnirik. Çox sağ ol deyilməlidir. Deyirəm, heç nə, elə yazın ki, nə yaxşı oxumusunuz. Çox sağ olun sizin üçün. Bu bir balaca diqqət lazımdır. Başqa, valla, həmişə deyirəm ki, mənim bütün külliyyatım qurbandır. O təzə gələn, o nə biləmi, dünənki nəsil, bugünkü nəsil, yetər ki, valla, hərdən deyirlər ki, yəni, zəif oxumağa da mənim qüsurum yoxdur, yəni, nəsə deyim, yetər ki, müraciət olunursa, o sevgi ilə müraciət olunursa, mənim borcumdur ki, o hörmətlə yanaşım, yəni, nə bilim, o sevgi ilə yanaşım. Belə, istəmirəm, çox söhbətlərimiz davam olunsun. Mən sizlə inanın ki, nə qədər danışsam, verilişimizin axırına qədər bu söhbətimiz nə bitər, nə tükənər. Amma ki, istərdim ki, tamaşaçılar küsməsin bizdən ki, yenə musiqi, ifa, əlbəttə ki, ifalarımıza yer ayıraq. Aysəlim, gəl, səndən bir gözəl ifa. Gözəlim qəlbimlə bağlıyam sənə, əziyyət verərmi sevən sevənə? Gözəlim qəlbimlə bağlıyam sənə, əziyyət verərmi sevən sevənə? Yandırdın qəlbimi aman, ey qaşları kaman, məni dərdə salan yar, sənsiz yaşaya bilmərəm, ey sevgili canan, saf sevgimə inan. Yandırdın qəlbimi aman, ey qaşları kaman, məni dərdə salan yar, sənsiz yaşaya
düşə bilərik. Necə bunu unutmaq olar belə nəğmələri? Yox, olmaz. Sən həmişə oxu. Nə qədər təzə mahnı oxusan bu mahnıları oxu. Çox sağ olun. Bəli. Öpürəm səni. Süpersiniz. Çox sağ olun. Var olun. Eşq olsun sizə. Hə Nuray, gəl. Səhnə sənindir. Sən davam elə canlı canlı. Buyur. Canlı canlı. Oxuyaq. Silebilseydim her şeyi, unutardım.
yandırırdım senden kalan şekiller. Bile bilseydim olacak kalbimi, ruhumu, sevgimi verer miydim? İstemezdim ki ayrılık, deliler kimi senim. Seve seve gider miydim? İçime, içime dolan bu sessizliği düşündüm ya olmasa. Gözümden düşen gün hissettim her şeyi ben. Anladım ki sen yoksan. Görmeyim, duymayım, bilmeyim hiç neyim. Umudum olanlar. Gözümden düşen gün hissettim her şeyi ben. Anladım ki sen yoksan. Görmeyim, duymayım, bilmeyim hiç neyim. Umudum olanlar. Gözümden düşen gün hissettim her şeyi ben. Anladım ki sen yoksan. Tekrar teşekkür ederim. Nuray, isterdim ki bak bu güzel, değerli musiqilerimizi təqdim eləyək. Tamaşaçılarımız da yaxından tanısınlar. Hə. Mən ilk öncə Vüsal bizim ansamblın mədəniyyətləri. Vüsal pianist. Vüsal gitara ifaçısı, elektro həm də klasik gitara ifaçısı Rövşən. Skripka ifaçısı Şakir. Şakir. Nəfəs alətlərində Orxan, Orxan bəy və Qarmon akordeon ifaçısı Möhban, bizim bas gitaristimiz Elcan, Elcan. ritm alətlərində Udanikdə Məftun və perküsyonda Ramin. Olsun, Ramin. Səsli küylü Ramin, maşallah olsun. Səsli küylü Məftundur. Səsin gəlsin, Ramin. Səsli küylü Məftundur, onun adı. Ay, sağ ol. Bir-birinə dəyərli musiqiçilərdir. Hamısı gözəl istedadlı musiqiçilərdir. Həqiqətən, maşallah olsun. İnanın ki, zövq aldım. Çünki doğrudan da peşəkarlıq özünü bürüzə verir. Həqiqətən, ayrı-ayrılıqda təkrar təşəkkür edirəm hər birinizə. Çox gözəl, belə deyim də, hər biriniz mənim üçün, yəni elə hamımız üçün sənətkarsınız. Valla, sənətkar necə olur ki? Yəni, yüksək səviyyədə peşəkarlıq varsa demək ki, mənim üçün sənətkardır. Var olun, nə yaxşı ki, varsınız. Hər zaman söyləyirəm ki, hər bir ifaçının arxasında, yəni güclü bir, belə, necə deyim, ansambl, belə deyim də, siz elə bil ki, sanki bizim döyüşçülərimizsiniz. Siz nə qədər güclü olsanız, biz də özümüzü güclü hesab edirik. Valla, bütün yük əslində musiqiçilərə düşür ki, musiqiçilər o qədər mühtəşəm olmalıdır ki, bunlara da zaten musiqiçilərimizə söz yox, ki biz öndə ürəkli oxuyaq. Mən istədiyim hər şeyi o qədər gözəl şəkildə mən musiqiçilərim mənə təqdim edirlər ki, mən səhnədə olduğum zaman heç arxaya çönüb baxmıram ki, görəsən mənim musiqiçilərim nəyisə yanlış eləyəcəklərim. Çünki artıq onları arxayınam. Bəli, səhnədə o musiqiçi bir balaca nəsə düz olmasa, zəif olsa, yəni bizim üçün çox çətindir də, indi aydın məsələdir. O bəzən deyirlər, gəlmişsiniz, bir məclisə çağırıblar. Fonoqram oxumayın, ha, canlı, ay baş uza dönün, bir baxmışsınız ki, ha, məşdubat demiş. Buradakı bu musiqçilərin, yəni, qabiliyyəti hansı dərəcədədir, hansı, deyirlər ki, əşi, sizin mahnılarınızı bilirlər, başa sala bilmirəm ki, mahnını bilmək demək deyil, şərt o demək deyil. Peşəkar ifa edilir. Peşəkarçılıq başqadır, müşahid başqa şeydir. Həqiqətən də, inanın ki, müşahid yaxşı olanda, hər şey gözəl olanda, müğənni özü ilə istəyir ki, canlı oxusun. Özümüz ilə istəyirik, can atırıq ki, canlı oxuyaq. Ona görə də var olun. Nə yaxşı ki, varsınız. Sizsiz bizim bir günümüz olmasın. Sizsiz biz çox əziyyət çəkərik. Alqışlar gəlsin, bu həqiqətdir. Bu qəşəng alqışlar gəlsin, Vüsal.
Sağ ol, çok sağ ol, var olasınız. Həqiqətən də, valla, doğrudan müğənnim, sənət adamları, o müşahidi, musiqçiləri güclüdürlərdə daha özümüzü güclü hesab edirik də səhnədə. Belə, davam eləyək yenə də. Hə, Aysel, yenə də səndən qəşək bir mahnı səslənsin. Gəlsin, bu bizim çox sevdiyimiz Elçinimizindir. Aynə, gözəl, Elçin Məhərrəm o. Elçin Məhərrəm o. Sonra? Ona görə ilkinin. İlkin, aranjman ilkinin. Bəli. Bizim ilkinin. Bax, hamısı bizimdir. Bizim. İlkində, xəyalda. Bəli, inşallah, bəli. Klip, bizim rejissorumuz, bütün kliplərimizi çəkən xəyalımız. İnşallah, bəli. Söz vermişəm ki, verişlərimizin birində bütün dostlarımızla, bax, kollektiv burada olacaq, sizlərə bir gözəl bir veriliş həsr olunacaq. İnşallah, birlikdə. İnşallah, gəlsin. Buyur. Yana yana. Mən də bilirəm ki, gör nə gözəl mahnıdır. Gəlir. Maşallah olsun. Qəşəngdə ifa eləmişsən. Mahnı sənə yaraşır, sən də mahnıya yaraşırsan. Təşəkkür edirəm, çox sağ olun. Həmcə kimi. Belə, bizim əzizimiz Nuray Gəl yenə də gözəl-gözəl nəğmələrimizlə verilişimizin sonuna çatırıq. Sağ olun, salamat qalın. Bizdən ayrılmayın. Sevgilim, mən sənə canım deməyəm.
Bəs nə deyim, nə deyim, nə deyim? Bəs nə deyim, nə deyim, nə deyim? Ne oldu yine böyle gitti? Hiç küsmeyin.
Necesen almışsan, becesen bilmirem. Necesen